Özü təqdim edin. Əlizadə Natiq. Natiq bəy, nə baş verir sizin ətrafınızda? Yəni, müraciət eləmişsiniz ki, sizə polis baskıları var, ailənizə, özünüzə qarşı. Nə ilə bağlı? Bir gənc olaraq biz də 11-17 sentyabrlarında icazəli mitinqə qatıldıq və orada hər zaman kimi fəal iştirak elədik. Və bunun da bir dövlətin haqsızlığı olaraq mitinqdən sonra insanlara, gənclərə ümumiyyətlə qarşı necə təzyiqlərin göstərdiyi, məruz qaldığını öz gözlərimizlə gördük və bunların da biri biz olduq. Yəni, insanları bir əşya yerinə qoyaraq, insanlarla necə təhqiramiz ifadələr işlədirdilər və maşınlara basırdılar. Yəni, o 180 nəfərin içində yəni bizlər də bu əziyyəti çəkdik və demək olar ki, içəridə olan zamanda polislər tərəfindən yəni bizə qarşı verilən sualların, hərəkətlərin həqiqətən də Azərbaycan Respublikasına aid olduğunun bir daha sübutu olduq və burada ifadələr götürdülər bizdən, hansı partiyanın üzvü olduğumuzu soruşdular. Və mitinqlərdə dəfələrlə iştirak etdiklərimizi sübut etdilər və bir daha bildirdilər ki, sizə bildiriş gələcək və ödəyərsiniz, ağlınız başınıza gələcək. Yəni, bir sözlə qara siyahıya aldılar. Cərmə yazdılar? Cərmə yazmadılar, sadəcə olaraq ödəyərsiniz, ağlınız başınıza gələr. Yəni, bu birinci dəfə olduğuna görə bilmədik. Yəni, nə ödəyərsiniz? Cərməni. Amma nə qədər yazıldığı da məlum deyil, bilmirsiniz. Məlum deyil, məlum deyil. Və ondan sonra evə gələn zaman da, demək, haradasa 3 saada yaxın orada saxlanıldıq və evə gələn zaman da artıq bəlli oldu ki, artıq evdən də gəlib maraqlanmışdılar, nə işlə məşğuldur, ümumiyyətlə, haradadır. Bunlar demişdilər ki, bir gənc olaraq bizim xəbərimiz yoxdur, haradadır. Onlar demişdi ki, sadəcə deməmişdilər haradadır, tutulub, neyinib. Belə maraqlanmışdılar ki... Polislər maraqlanmışdılar. Polislər maraqlanmışdılar. İndi axırıncı dəfədə zəng olub, dəvət eləyiblər polis bölməsinə, Sumqayıt şəhər polis bölməsinə və biz getməmişik. Artıq bilirik ki, bəlkə də getsək ora hansı təzyiqlər ola bilər, nələrə məruz qala bilərik. Yəni, başqaları kimi bizləri də şərləyə bilərlər. Və ona görə də sizdən xahiş etdik ki, əgər hansısa bir iş başımıza gəlsə, qabaqcadan məlumatlı olasınız ki, buna yəni, bizim valideynlərimiz yox, dövlət cavab deyirdi. Yəni, nə ola bilər? Yəni, nə inəyə bilərlər? Sizi hansı formada cəzalandıra bilərlər? Ənənəvi sürət yolla, yoxsa qeyri-ənənəvi yolla, hansı yolla cəzalandıra bilərlər və onun da məsuliyyətini kimlər daşıya bilər? Valla, buradan demokratiyadan söz gedə bilməz ki, biz demokratiyadan danışaq, həqiqətən nəyəsə görə cəzalandırsınlar. Belə bir sözlə olaraq, başımızı da qırxa bilərlər, ondan sonra, belə pismasın, bəzi istədikləri yöndə istiqamət verərlər. Yəni, biz də ona məruz qalıb hədiyə bilərik. Yəni, onun da ki, belə deyərik, bizim də ailəmiz var, uşağımız var. Biz istəmərik ki, yəni, günahsız olaraq. Bəli, günahımız varsa, bizə desinlər ki, günahım var. Biz icazəli mitingdə gedib iştirak eləmişik, öz sözümüzü belədir ki, öz sözümüzü demişik. Düzgün nə var, onu demişik. Ədaləti tələb etmişik. Yəni, burada günahsız bir şey yoxdur ki, biz. Məsələn, öz başına duraq gedək. İcazəli mitingdə 180 nəfərin tutulması nə deməkdir? Biz şikayətimizi kimə deyək, özümüz də bilmirik. Mənə elə gəlir ki, onlar da baxıb özlərinə bir ibrət götürərlər ki, haqsızlıq nə deməkdir? Yəni, vaxt gələcək, cavab verəcəklər. Yəni, məsuliyyətini dövlət daşıyır. Əlbəttə, məsuliyyətini dövlət daşıyır. Biz həyata bizi dünyaya gətirməyiblər ki, biz ömrümüzü günahsız olaraq zindanlarda keçirək və yaxud nələrsə. 17 sentyabr mitinqlərində iştirak eləmişdik. Orada, yəni, nə bilim, fikir verirlər, aktivliyimizi görüblər və yaxud nə hiss eləmişik də. Yəni, axırıncı səfər 17 sentyabrda mitinqdən, nəyəsində, orada axırda biz olduq, hiss elədik çıxandan sonra, nəyəsində, qapıda saxladılar, qapıdan çıxanda. Hiss elədim ki, dedilər ki, bunu da götürün, nəsə belə elə bir selfie çəkir filan belə nəsə elə dedi. Riski götürdülər, nəsə bastılar katalaşkaya, PPK maşınına. Oradan apardılar yasamala, orada qaldıq. Heç nə, sorğu sual ora, bura, biz təzyiqlər oldu. Sonra axşam tərəfi buraxdılar. Bizlə bir yerdə səhv eləməmişsə, Ruslan Qara idi, bir də Nuruzadə eyni maşında gedmişdik, eyni maşında.
Ondan sonra mən orada saxlanılan müddətdə bizim evə gəliblər, gəlmişlər evimizə, oradan evə təzyiqlər falan olub. Deyiblər ki, referendumla bağlı qeydiyyatı alırıq, heç həbsin barədə deməyiblər. Yəni orada saxlanıldığım barədə heç nə deməyiblər. Ondan sonra heç nə zənglər falan da, yəni elə qurum qalmayıb ki, zəng. Kimlər gəlib evə? Bir polis olub, mən olmamışam evdə, yəni evdəkilərin dediyinə görə bir polis olub, bir də iki mülkü geyimli şəxs olub, gəliblər, görə referendumla bağlı nəsə qeydiyyatı alıblar, nəsə belə bir şey olub, mən olmamışam da, yəni onda yasamal polisində idi. Ondan sonra da ki, elə qurum yoxdur ki, zəng eləməsinlər, hətta çağırıblar bir iki dəfə. Olub demişəm ki, yəni çağırış olmasa heç yerə gedən deyiləm. Hal-hazırda da, yəni heç bir, bilmirəm də, yəni hər hansı prosedur yerinə yetirmək lazımdır, necə, yəni hamısı.